Bugün Ağdam rayonunda çox əlamətdar bir gündür. Çünki Azərbaycan torpaqları uğrunda döyüşərək, Qarabağın azadlığı uğrunda döyüşərək şəhid olan Xalid Aslanın ad günüdür, doğum günüdür. Necə deyərlər, mövlud günüdür. Bugün Ağdamlılar və rayonumuza gələn şəhid ailələri, qonaqlar şəhidimizi yad etmək üçün Ağdam Şəhidlər Xiyabanına toplaşıb. Rayonumuzun axındı Həci Mehman şəhidimizin ruhuna Quran oxuyur. Bismi rabbikal ala allazi khalaqa fasawwa wallazi qaddara fahada wallazi akhrajal mar'a faj'alahu sa'an ahwa. Bugün Həsən Xalidin mövlud günüdür. Cənnətdəki mövludum təbrik edirəm. Allah bütün şəhidlərimizin hamısına rəhmət eləsin. Onun da anasına, qardaşına, yoldaşına səbir versin. Allah can sağlığı versin, balasını böyütsün. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Xalid Həsənin, İgid balamızın mövludu günüdür. Bura toplaşmışıq Şəhidlər Xiyabanımıza. Mövludu mübarək olsun. Allah anasına, qardaşına, yoldaşına dözüm versin. Balasın böyük qız olsun. Nə deyim? İki doğulları idi. Vətən uğrunda canlarından keçdilər. Bir körpə balası qalıb. Allah onu qorusun. Allah anasına dözüm versin. Qardaşına can sağlığı versin. Əzizlərinə dözüm versin, səbir versin ki, o balaca balaların böyütsünlər. Bəli, hörmətli tamaşaçılar, bildirmək istəyirəm ki, Qarabağ döyüşləri uğrunda şəhid olan Xalid Aslan 1995-ci ildə Sumqayıt şəhərində anadan olmuşdur. Onun atası Misir Ərəb Respublikasından, anası Maya xanım isə Ağdam rayonu Saybalı kəndindəndir. Xalid Aslan müəyyən vaxtlarda ailəsi ilə birlikdə Qazaxıstana, Almatı şəhərinə yollanıb və o təhsilini orada davam etdirmişdir. Daha sonra isə onlar yenidən ailə vəziyyəti ilə əlaqədar Sumqayıt şəhərinə, oradan isə Bərdə şəhərinə köçmüşlər. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Hamımızın balalarımıza qurban, hamımızın töhtümüz göz yaşına qurban, bu oğlana qurban, bütün şəhidlərə qurban. Yerləri cənnət olsun, ruhları şad olsun. Allah prezidentimizə dəyməsin, Allah hökumətimizə dəyməsin ki, bunları həmişə yad eləyirlər, yada sarırlar, anırlar adlarını. Bu formu qəşə səliqəli üçün götürüblər, səliqə səhmanla götürüblər. Allah hamısına can sağlığı versin. Bir də bu günləri Allah bizə göstərməsin. Şəhid Xalid Aslan orta təhsilini Sumqayıt şəhərində, daha sonra isə Bərdə şəhərində yerləşən Ağdam 2 saylı köskün orta məktəbində davam etdirmişdir. Qadan alıram. Bugün nəvəm Xalidin ölümündən sonraki ikinci ad günüdür. İki dəfədir Xalidsiz ad günü keçirdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbirlər versin. Xalid könüllü getmişdi əskərə. Xalidi heç kim çağırmırdı. Xalid ailəsin, 9 aylıq qızın qoydu, özü könüllü getdi. Onun haqqında nə demək olar? Könüllü əskər, könüllü ölümə getməkdir. O ailəsin uşağın qoydu, ölümü seçdi, vətəni seçdi. Mən ona nə qədərlədim ki, ay oğul, ay bala, cavan ailən, körpə uşağın var. Dedi, yox, nənə, sən də belə deyirsən. Dedim, nətər, mən də elə deyirəm. Dedi ki, nənəsi veteran olanın nəvəsi qəhrəman olmalıdır. Mən şuya bayrağı taxandan sonra gedib ailəmi, uşağımı gətirəcəm. Xalidin mənə sözü oldu. Bilirsiniz də, bu, mən birinci Qarabağ müharibəsinin veteranıyam. O vaxtı başqa şeydir. İndiki Allah dəyməsin bu cavanlara, qazilərə. Allah can sağlığı versin hamısına. Bizi heç vaxt tək qoymurlar. Allah hamısının kömək olsun. Allah sağlamlıqları versin, şəfa versin hamısına. Bu soyuqda, şaxtada, o səngərdə duranları Allah qorusun. Ali baş komandarımızı Allah saxlasın. Torpaqlarımızı qaytardılar. Biz eləyə bilmədiklərimizi bunlar elədilər.
bunlar başa çarptırdı. Azərbaycan torpaqlarının azadlığı uğrunda 27 sentyabrda vətən müharibəsi başlayan zaman o da digər ağdamlar kimi Azərbaycan torpaqlarının azadlığı uğrunda döyüşlərə qoşuldu. Xalit Hasan Suqovşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Qəhrəmancasına döyüşüb Kəlbəcər Şuşa sahəsində Ağdərə istiqamətində şəhidlik zirvəsini ucalmışdır. Allah Taala bütün Qarabağ savaşında Azərbaycan torpaqlarının azadlığı uğrunda döyüşərək şəhid olan bütün bizim igid qəhrəman övladlarımıza rəhmət eləsin. Amin. Bugün şəhidimiz Xalidimin ad günüdür. Cənnətdəki doğum gününü təbrik edirəm. Biz analar şəhidimizin anasının yanındayıq bugünkü gündə. Mən bilirəm ki, mənim Rövşənim də, Xalidimin bütün şəhid yoldaşları hamısı Xalidimin yanındadırlar, Xalidim tək deyil. Gözəl yerdədir Xalidim. İntihası biz analar dözə bilmirik, darıxırıq. Dünənləri şəhid ailələrindən bir-iki cümlə eşitdim. Sünni şiə söhbəti. Müharibə başlayanda seçməyiblər ki, bu əskərimizin 18 yaşı var, bu əskərimizin 20 yaşı var və yaxud da bu sünnidir, bu şiədir. Bütün hərbçilərimizin bir məqsədi var idi. Qələbə çalmaq, bayrağımızı alınmış torpaqlarımıza aparıb sanışmaq. Amalları, məqsədləri oydu. Bir də bir söz deyim şəhid analarına. Əgər biz özümüzə hörmət qoyarıqsa, biz özümüzü sayarıqsa, özümüzü, bizi sayanların sayı çox olar. Şərt o deyil ki, mənim oğlumun şəkili var plan yerdə, plan küçədə, plan məktəbdə. O bir şəhidin şəkili yoxdur. Mənim nəzərimdə hamısı eynidir. Əgər bir məktəbdə mənim Rövşənimin şəkili yoxdursa, Rövşənimin şəhid yoldaşının şəkili varsa, mən bir ana kimi elə bilirəm ki, sevinirəm, fəxr eləyirəm ki, mənim oğlumun ruhu da o şəhidin yanındadır. Əgər bir şəhidimə hörmət qoyulursa, demək 3000 şəhidimin 3000-ünə də hörmət qoyulur. Mən şəhidim Xalidin yoldaşına səbr arzulayıram. Ona görə səbr arzulayıram ki, onun yedəyində bir körpə qız balası var. Xalidimin yadigarı. Xalidimin yadigarını, Xalidimin adına ləğ böyütməyini gəlinimizə arz eləyirəm. Analar, əziz atalar, əziz bizə zəfər gününü yaşadan və Qarabağımızı bizə qaytaran öz şirin canlarından, qanlarından keçən bazı qardaşlarımız. Bu günlər Xalid qardaşımızın doğum gününə yetişmişik. Biz həmişə hər birimiz Azərbaycan vətəndaşı olaraq bunların qarşısında, bunların həmişə necə ki, onlar öz vəzifə borclarını yerinə yetirirlər, bizim də vəzifə borcumuz onları hər zaman yada salmaqdır. İş deyil ki, bugünlərim ad günüdür, gəlmişik biz ad gününə. Mən onu buradan qeyd eləmək istəyirəm ki, mən Ağdam rayonunda fəaliyyət göstərən bütün məktəblərin hər birinə təşəkkür edirəm. Ancaq 4 məktəb var ki, mən mütəmadi Şəhidlər Xiyabanında olanda onların siniflərini görürəm ki, müəllimələri ilə birlikdə uşaqlar Şəhidlər Xiyabanına gəlib oranı ziyarət edir. Mən Bənövşələr məktəbidir, Qasımbəyli məktəbidir, Uzanlı məktəbidir, Çəmənli məktəbidir,
bak bu məktəbin direktorlarına böyük təşəkkürümü bildirirəm. Onlar bizim gələcəyim nəsillərimizi bax belə tərbiyələndirirlər. Yenə deyirəm, bunlar necə ki öz vəzifə borçlarını yerinə yetirib, bizə Qarabağımızı qaytarıblar. Şirin canlarından keçiblər. Gəlin belə götürək, şəhid anamız deyir ki, hansı bir adama desən ki, gözünü ver, Şuşanı verim sağa. O verməz onu. Qolunu ver, Şuşanı verim sağa. Amma bunlar öz gözlərindən, öz qılçasından, öz qolundan keçibdir. Torpağımızı alıb verib bizə. Bizim də borcumuz, vəzifə borcumuz. O insanlar, bu qardaşlarımızı heç vaxt unutmamaq və unutdurmamaq. Mən indi bugün burada Bənövşələr məktəbinin müəllim şagird kollektivi iştirak edir. Mən istərdim ki, hamımıza, bütün şəhid ailələrinə, bütün ağdamlılara ana qayğısı ilə yanaşan Tüzalı xanım burada iştirak edir. Mən Tüzalı xanımı dəvət edirəm. Çox sağ olun. Üzr istəyirəm. Onlara baxıb danışacağım. Bugün bizim qəsəbənin həm sakini, həm məktəbimizin məzunu Xalidin anadan olduğu gündür. Bugün doğrudan da çox deyərdim, biraz sevinirəm. Ona görə ki, Xalid bizi göylərə qalxızıb. Amma belə baxanda, yəni cismən yoxdur, ona görə çox kədərlənirəm. Ölüm sevinməsin qoy, ömrünü vermir bada. İl qədrini canından daha artıq bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Vətən dardaydı, haraydaydı, oğulların haraylayırdı vətən. Oğulların haraylayırdı. Bu haraya səs verənlərdən biri də bizim şagirdimiz Xalid oldu. Mən Maya xanıma, bütün bura yıxılan şəhid analarına, şəhid atalarına, şəhid qonularına, hamısına başsağlığı verirəm. Onlar uca göylərdədir. Yəni, nə qədər ki Azərbaycan xalqı yaşayır, dünya durduqca onlar yaşayacaq, onların xatirəsi həmişə bizim qəlbimizdədir. Bizim həmişə mahnısın sevə-sevə dinlədiyimiz, mahnısın sevə-sevə oxuduğumuz Xudayar qardaşımızın anası bugün buradadır. Mən onu dəvət eləmək istəyirəm. Dumanlı dağların başında durdum. Dumanla özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır. İnsan üçün lalazar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Andı gəlcək ölüm, fəndan göründü, fəndan göründü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. İndi o şəhid anaları, ardından gələn, uzaq yerdən gələnlər də var. Mən buradan Bərdədən birinci şəhid Turgutun anası ilə buradayım, büyünlərim. Ün Xalidin doğum gününə yoxmuşuq. Ölməzliyə qoğuşan Xalidimizin. Yəni bu şəhidlərimizin hər birisi ölməzliyə qoğuşur. Allah sizdən razı olsun, o mahnını oxudunuz. O bütün şəhidlərimizin mahnısıdır. Bütün vətən yaxşıdır deyən oğullarımızın mahnısıdır. Daha doğrusu himnidir. Vətən ona görə yaxşıdır ki, o vətəni qoruyan üç belə cəngavər balası vətəni torpağında can verir, qan tökür. Bax, vətən ona görə yaxşıdır. Vətən ona görə yaxşıdır ki, bu igidlər qanı ilə o torpaqları, canı ilə o torpaqları bizə bəxş ediblər. Tana onun nənəsinə, nə mənim anama, babasına qaşqın deyilməyəcəkdir. Yəni, heç kimə minnətli qoymadılar. Bu uşaqlar Azərbaycanın hər bir yerindən birləşib öz torpaqlarını öz nənələrinə, babalarına qaytardılar. Yıllar ürəyini
sen yine yollara. Yüzün avukan olup baş şalıngara. Sonsuz bir sefere yol aldım bana. Bu yolda şerefsiz kaldı bana. Ben kızın ağrısı, adı sağır. Üzgün bakışımdan dert, keder yapın. Olmasan şakte, kömre, çam fakır. Şehitlik sirvesine oturdum bana. Bu yolda şerefsiz kaldı bana. Başım koyardım dizinin üstüne, öpüp okşayardım onu ahmeste. Oğul hasretinden sen olmak hasta, her zaman ben senden güç aldım ona. Bu yolda şerefe hiç saldım ona.